Bilirsiniz, ilk növbədə mən iqtisadiyyatdan əgər danışırıqsa, biz bu rəqəmlərdən danışırıqsa, bu rəqəmlərin biz volatallığına da diqqət etməliyik. Yəni, bunun daimi olub-olmamaq məsələsinə. Fransa, ümumiyyətlə, qərb tərəfinin maliyyə dəstəyi hər zaman onların siyasi strukturundan çox şey asılıdır. Götürək Amerika Birləşmiş Ştatlarını. Amerika Birləşmiş Ştatları da hal-hazırda Ermənistana yardım paketi imzalayır. Bəli, ayırdı. Amma baxın, qarşıdan seçkilər gəlir. Donald Trump-ın seçkiləri gəlir və Donald Trump-a qarşı da sui-qəsdlər təşkil olunur. Mən bunu hətta deyərdim ki, bir siyasi cəhətdən bu erməni lobbisinin təşkil etdiyi bir oyundur həm də. Burada yəni onların da hətta qatqısı ola bilər. Ehtimal var, yəni ehtimallar çox böyükdür. Nəyə görə? Çünki Donald Trump əgər hakimiyyətə gəldiyi müddətdə həmin yardım paketini bir mənalı olaraq ləğvləyəcək və Ermənistana həmin yardım paketi bir də gəlməyəcək. İkinci tərəfdən Fransanı götürək. Fransadakı siyasi vəziyyət necədir? Yəni Macron hakimiyyəti hal-hazırda sabaha ümidi varmı? Ola bilsin ki, olmasın. Ola bilsin ki, digər bir siyasi fiqur bunun yerini ala bilər. Bəlkə də yəni Fransa daim ənənəvi olaraq öz erməni pərəsliyinə sadiq qalaraq yenidən Ermənistana yardım paketləri verə bilər, maddi dəstəklər göstərə bilər. Amma biz açıq bilirik ki, Fransadır, istər Amerikadır, istər digər qərb dövlətləri olsun, bunlar Rusiya qədər Ermənistana daimi, belə deyək, maddi dəstək göstərə bilməz. Rusiyanın ən daimi, belə etibarlı deyək, iqtisadi cəhətdən artımını təmin edən Rusiyadır hal-hazırda. Biz bunu bilirik. Həm onun strateji olaraq, geostrateji olaraq, yəni bu regionla bağlı olaraq bunu birinci götürməliyik ki, Rusiya-Ermənistan yaxınlığı prinsipi. İkinci məsələdə Ermənistan ümumiyyətlə Rusiyanın projesidir. Rusiyanın layihəsidir. Biz bunu açıq bilirik. Niyə də bunu gizli saxlamalıyıq ki? Və heç bir zamanda bu layihə pozulmasına imkan yaradıla bilməz və istənilən bir anda Rusiyanın hər zaman qarşılıqlı olaraq həm Ermənistana, Ermənistanın da eyni zamanda Rusiyaya iqtisadi yardımları, qarşılıqlı yardımları daimi olaraq qalacaq. Bu həm də bu günləri Rusiya üzərindəki sanksiyalar fonunda da davam edir, görürsünüz. Yəni, baxmayaraq ki, Qərb özü sanksiyalar tətbiq edir Rusiya üzərində. Amma Ermənistanla iqtisadiyyat, Rusiyanın iqtisadiyyatı çiçəklənməkdə davam edir, baxın, dırnaq arasında. Baxın, 2022-ci ildə 5,4 milyard dolar həcmində olan ticarət dövriyyəsi cəmsi 2 il ərzində görün 3 dəfədən çox artıb. Yəni, son açıqlamalara görə bu, artıq Averçukun açıqlamasında bəli 14 milyarddan bəhs olunursa, hətta açıqlamalarda qeyd olunur ki, bu 16 milyarda yaxınlaşmağa doğru gedir. Yəni, 15,8 milyard deyə, lap dəqiq rəqəmlərlə desək. Baxın, görün, bu 3 dəfədən də artıq olan rəqəmdir. İndi bunu Fransa bugün öyünürsə, 21 milyarddan danışırsa, təxminən elə 5-6 milyard 2 ilin ərzində bu rəqəmi də keçməyə ehtimal ola bilər Rusiya ilə. Çünki Rusiyanın buna qarşılıq verdiyi rəqəm heç nədir deyə düşünürəm. Bilirsiniz necədir? Yəni, bunu bir qədər diqqətlə təhlil etmək lazımdır. Rusiyanın indiki vəziyyətini nəzərə almaq lazımdır. Rusiyanın hazırki vəziyyəti elə bir durumdadır ki, bəzən sual olunur ki, nəyə görə Rusiya Ermənistanı tərk etdi bu asanlıqla? Bilirsiniz, gəlir gətirməyən vasitələr hər zaman ağırlıq gətirir həmin dövlətlərə. Rusiyanın bugün hərbi kontingent saxlaması, istər Ermənistanın aeroportunda, Zvarnotsda, istər onun sərhədlərində, harada olursa olsun, bu Rusiya üçün bir mənalı olaraq xərcdir, artıq məsrəfdir. Rusiya onsuz da bilir ki, onun geri dönüşü var orada. Nə zaman sonra geri dönüşü olacaq? Amma bu gün onun üçün prioritet olan Ermənistandan iqtisadi səmtdə, iqtisadi istiqamətdə daha çox istifadə etməkdir. Və biz bunu son 2 il ərzində sürətlə artan rəqəm üzərində görə bilirik rahat şəkildə.